verilişin sponsorları, Sosnay İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikası. Dəyərli tamaşaçılar, həmişə olduğu kimi Xarı Bülbül İnstrumental Ansamblı müşayiəti ilə mən Mikayıl Güləddin oğlunu Kanal S-də günorta saatlarında görürsünüzsə bu o deməkdir ki, Mikayılla 5 gün başladı və dəyərli qonaqlarımız da var ki, onları az sonra mən dəvət eləyəcəyəm. Firdosu Məmmədli başda olmaq şərti ilə kollektivin hər bir üzvü xoş gəliblər, səfa gətiriblər və bugün də çox maraqlı bir efirimiz olacaq, çünki maraqlı qonaqlarımız da var ki, o qonaqlardan belə deyək, iki qonağımız ilk dəfədir ki, Kanal S-də mənimlə bərabər görüşəcəklər, hansı ki, digər televiziyada mənim verilişlərimdə iştirak ediblər, öz ifalarını
öz musiqilərini təqdim ediblər tamaşaçılarımızın hər birinə. Eyni zamanda bizimlə canlı bağlantı yaratmaq istəyənlər 012-562-2123 eyni zamanda SMS-ləri yazıb təbriklər, özəl günləri olanlar varsa yazsınlar 050-291-42-42 telefon nömrəsinə. Bəli, qonaqlarımız kimlərdir? Mən elə bugün də demək istəyirəm ki, əşşi gör kimlər gəlib, gəlsinlər, çayımdan içsinlər, çörəyimdən yesinlər. Bəli, Elvinə də demişəm, tapışmışam, toğlunu kəsəcək. Bəli, hər şey gözəl olacaq. İlk olaraq, deyir, başdan başa ağ geyinib gəlib də. Hər dəfə fərqli geyinməyi sevirdi. Ümumiyyətlə, həmin dostumun geyimləri də sayılır, seçilir. Belə də olmalıdır da, səhnə adamı geyiminə, keçiminə elə bu arada yeni avtomobilini də alması münasibətilə təbrik edirəm. Yəni, imkan başqa məsələdir və bu məqamda da Azərbaycanda klarnet ifaçıları, belə deyə, adla olanlar çox azdır. Mən deyərdim ki, onlardan elə birincisi çox sevdiyim həm sənəti ilə, həm də kübarlığı ilə sayılıb seçilən Vüsal qardaşım. Xoş gəlib Vüsal Ramizoğlu, səfa gətirib. Vüsal, xoş gəlmişsən. Əl mikrofonunu, süngəli mikrofonu götür. Çox sağ ol, Mikayl. Var olasın, əziz qardaşım. Təşəkkür edirəm. Mən musiqiçilərimizə salamlayıram, bütün sənə tamaşaçılarını. Yeni verilişindəyim də, mən ilk dəfə sənin bu kanalda. Uğurlu olsun, sən harada olursanız ol, mən onu həmişə demişəm. Teleməkanda, yəni Mikayl Cülətdinoğlu adı varsa da, o demək ki, bəs eləyir. Yəni, harada olursan ol, hansı saatda sənin efirin geçsə də, o reyting var, çünki sənin özünü çox sevilirsən, dəyərli oğlansan. Öpürəm səni, var olasana, dəvətin üçün təşəkkür edirəm. Çox sağ olun. Bir qonağımız da var ki, gəh eynək taxır, gəh belə, nə bilim, yerişi başqa cür. Özü də deyir ki, mənə elə gəl ki, ona bir ləqəb seçməyin vaxtıdır. Düzdür, Allah atasına qəni-qəni rəhmət eləsin, atasının adı ilə, necə ki, mən Mikayıl Güləddin oğlu, Vüsal Ramiz oğlu, belə, o da Allah Elvan müəllimə rəhmət eləsin, o da atasının adını ləqəb olaraq götürüb. Amma mənə elə gəlir ki, bir beton da ora əlavə olunsa daha yaxşı olar. Haçan zəng gəlirdi, beton necəsən? İndi bilmirəm, bu beton nə betondur, nə vaxt qarışdırıblar bu betonu, nə vaxt hazır eləyiblər, rəndəliyiblər. Özü də ki, bugün söyləyir ki, yeni mahnılar var, o yeni mahnılarla gələcək. Əlbəttə ki, xoş gəlib, səfa gətirib, mehman gələcək. Mehman bugün mehmandır Mikaylın verilişində. Mehman Elman oğlu Beton. Xoş gəlmişsən. Hələ vaxtınız xeyir olsun Mikayıl bəy, dəyərli musiqi dostlar, Vüsal bəyi salamlayıram. Hər kəs salamlayıram. Müsbət, ağra, hər şey gözəl. Bu beton məsələsi nə məsələdir? Beton sözünün... Mikayıl bəy, çox böyük mənası var. Beton təbii ki, toylarda, məclislərdə oluruq. O kimlər ki, imkanlıdır, bərk edəndir. O mənada beton. Amma çoxları tikinti ilə bağlıyordur ki, beton, nə bilim. Ya, bildim, yəni, bax, sən Əli Kirama da beton deyirsən, mənə də beton deyirsən, qalibə də beton. Əflatun müəllimə, Yusif əmiyə də, Əkram babiyə də. O adı sonradan verir. Yəni, belə deyək də, bir aralar əcdaha deyirdilər, indi də yəqin dəyişirib olub beton. Yox, indi o söz ləğv olub, beton sözünə keçmişik. Bu betonu kim icad edib? O mənim sözümdür. Hə, sənin sözündür, dillərdə gəzir. Elədir mi? Var ol, Mehman. Az sonra ifalarını da eşidəcəyik ki, mən hər dəfə anonslarda paylaşım eləyəndə böyük ürəklə eləyirəm, həmin qonağımız gələndə. Ötən həftənin bazar günü biz Ağdaşda bir sponsorumuz var, Digital Home. Onun Ağdaşda mağazalarının açılışları olacaq. Elə ötən həftənin bazar günü də biz Ağdaşda olduq. Mən elə belə deyək də bir dükkanın açılışında zaten eşənliklərində görmüşük, bilirik. Amma o bir 10 dəqiqə, 15 dəqiqəli çıxışda onunla çəkilən şəkillər, onunla şəkil çəkdirənlər, ona qarşı olan böyük sevgi, böyük məhəbbət, bəli, öz-özümə söylədim ki, Mikayıl, əbəs yerə söyləmirsən ki, hər kəs onun mahnılarını sevir, hər kəs, belə deyək də, onun mahnılarını hətta telefonlara da yükləyirlər, qulaq asırlar, qəmlənirlər, şənlənirlər və bugün də böyük şövqlə yenə dostlarımdan biri dəvət etmişəm. Elə bu məqamda da öz mahnısı ilə gələcək hər kəsin sevimlisi Rəvan Qarayev gəlir. Thank you.
yolunu gözledim. Ne vaxta gelersen, nelle keçen günün kadrini bilersen. Yolunu gözledim. Ne vaxta gelersen, nelle keçen günün kadrini bilersen. Günahkar olmuşam kayıp gel, hasretin kalbimi yandırdı kayıp gel. Gözledim sevginin hatrine kayıp gel, kayıp gel. Bilirim günahkar olmuşam kayıp gel, hasretin kalbimi yandırdı kayıp gel. Gözledim sevginin hatrine kayıp gel, kayıp gel. Sen sevenler yatmayır geceler bilesen. Beni tenha koyup sen hara gitmesen. Sevenler yatmayır geceler bilesen. Beni tenha koyup sen hara gitmesen. Ellerim okşamı bu kara telleri. Yolunu gözleyirem söylesen hardasan. Ellerim okşamır bu kara telleri. Yolunu gözleyirem söylesen hardasan. Bilirim günahkar olmuşam. Kaydıp gelmirik, sabah gelirik. Gelin anonsun vereyim de sabahları. Anonsunu. Aziz şekiller sabah şekildeyiz. Saat 11.00'da. Böyle bir konsert programı, böyle bir yarışma. Şekim olun birinci mertebesinde. Bəli, Şekim olun birinci mertebesinde olacak ve silsile açılışlarımız devam edecek. Bəli, silsile bölgelerde, hatta Azerbaycan hüdudlarından, Kanada'da. Hoş gelmişsin Raya'da. Raya Azim, hoş gelmişsin bu mikrofonu. Her vaxtınız xeyir olsun. Hoş gördük sizleri. Çok güzel vaxta geldim. Mənim sevdiğim mahnını ifa edirdi. Salamlayıram qonaqlarımızı. Mənim əziz, mən deyirdim, mənim çok əziz olan insanlardı bu günleri. Mənim əziz kardeşim, mənim üzr istəyirəm bizi izleyen efir karşısında məndən böyüklər əyləşib. Mənim toyumda da bu ifa edib. Usav Ramiz oğlu, sənətkar balasıdır. Elmandı ki Mehman, Mehman Elman oğludur ki onu da çok istedim xatırını. Rəvandakı Rəvandı da bəli. Rəvandan yoxdur bir dənə də onun səs tembri. Səndəki nömrə bir bizim aparıcımız Mikail Həsənov, Mikail Güləddin oğlu. Odur ki əyləşmir Raya'da reklamlardan dərhal sonra Raya'nın gözəl ifası ilə başlayırıq.
mənim həyatım Dönmə geri bir daha Elə od qoymuşam ki Sevmərəm mən bir daha Şəmkirli, Mikail Həsənov yenə Raya Həsənovları dəvət edibsə Rayanın. Raya, istədiyin yerdə eyləş. İstədiyin yerdə eyləş. Bura zaten... Yox, necə istəyirsiniz? Ay, davam. Bura sizin öz... Elə bir ki, bax, bura mənim evimdir. Siz də mənim evimə qonaq gəlmişsiniz. Bəli, odur ki, çayımdan içsin, çörəyimdən yavaş-yavaş, bəli, hər şey. Yüksək səviyyədir. Yüksək səviyyədir, kapçino da var. Sonra, yox, ciddi deyirəm. Acı kahve də var, kisel də var, əgər istəyirsinizsə. Hə, var. Kisel də. Tox ləvənkisi yoxdur orada. Var. Ondan deyək. Elvin, zəhmət olmasa, deyirəm, yox, ciddi deyirəm. Boş yerə beton rəqabım sizə verirəm. Beton hara, o dediyin hara. Onun üstündə adamı muma döndərərlər. Mən istəyirəm ki, toyuq ləvəngin gəlir. Bəli, ləvəngi şəkildə olacaq. İşi böyüttün, eləm, işi böyüttün. Bəli, dəyərli tamaşaçılar, mən istəyirəm bu məqamda sponsorlarınız haqqında məlumat verək. Daha sonra davam edəcəyik ki, verilişimizin xüsusi sponsoru Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur. Həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə də həm topdan, həm də pərakəndə satış edə bilir. Keyfiyyətə söz ola bilməz 055-244-31-64, 070-353-53-27 nömrəsi aktivdir. Təşəkkürlər xüsusi sponsorumuz olan Sasna şirkətinə. Digər bir sponsorumuz Digital Home-dur ki, artıq bölgələrdə mağazaların açılışı var. Ötən həftənə bazar günü Rəvan Qara evlənmə Mikail Güləddinoğlu Digital Home-un Ağdaşda açılışını etdik. Sabah əziz şəkirlər, səhər saat 11:00-da mən Mikail Güləddinoğlu Rəvan Qarayev Şəkidə saat 11:00-da sizləri gözləyirik. Şəki Mall-un birinci mərtəbəsində Digital Home-un möhtəşəm açılışı olacaq. Möhtəşəm mağaza açılışı münasibəti ilə ayın sonuna dək də məişət texnikası, televizor, mebelləri 24 aylıq faizsiz, komissiyasız və ilkin ödənişsiz təklif olunur, əldə edə bilərsiniz. Var olsun Digital Home, Ulduz 33-11-055-252-33-11 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və mən ləvəngini istəyirəm, gətirək, xaiş edirəm, çox xaiş edirəm, ləvənginiz hazır. Ləvəngi, buyurun mən xaric edəm. Aslası yavaş-yavaş özü müşkilət ilə. Aha. Belə veriliş Azərbaycanda yoxdur. Belə veriliş, Allah. Və digər sponsorumuz haqqında az sonra məlumat verək, yoxsa... Aha, mən istəyirəm, bir təşəkkürümü də bildirəm. Bizim digər sponsorumuz Yovşan Klinikasıdır. Əziz cənablar, uzağa getməyə heç bir ehtiyac qalmayıb. Çünki cənabımızın tam mərkəzində Biləsuvar şəhəri Heydərəli prospekti 330 ünvanında Yovşan Klinikası fəaliyyətdədir ki, başda Respublikada tanınmış terapev Xoşbəxt xanım Ağayev olmaq şərti ilə bütün tibbi personal sizin xidmətinizdədir. Yovşan Klinikası müasir tələblərə cavab verən müasir tibbi avadanlıqları var və Yovşan Klinikasında şəxsən terapev Xoşbəxt xanım Ağayeva özü UZİ-də iştirak edir və peşəkar həkimlərlə bərabər və mən Mikailin adından, əziz Biləsuvarlılar, əziz Cənublular, Mikailin adını çəkin deyin, Mikaildən eşitdim, gəldim Yovşan Klinikasında sizə Xüsusi endirimlər olacaq olmasın dərdazar, amma insanıq yaşayırıqsa sağlamlığımızın qayısına qalmalıyıq. 055-558-0809 nömrəsi aktivdir, yovşan, sağlam, yaşamdır. Yavaş-yavaşdan özün üçün müşkilət elə sonra... Qalma reklamda yiyəcəm. Reklamda istəyirsən. Aha. Necə? Ağır işdə, onu reklamda. Oxuyamayız da, isə... Aha, elə, yəni istədin deyə ona görə yavaş... Bu kırlaları zadı... Necə? Kırlalar açılmalıdır, sonra bambit. Bunları, ay qardaş, burada nə var ki, bunu götürüb eləm, nə var? Nə var ki, nə var? Ay, yedi. Və valla, bəli, vaxtımız var, mən deyirəm... Danışamayacaqsın, bana onu görə mən yedim. Növbəti bir kesid alaq.
İfanı Vüsal'dan dinleyeceğim. Daha sonra devam edeceğim. Alkışlayak Vüsal'ı, benim elimde toyum. Ben roman havası, gazosu yüpeliyim size. Buyur. Taze salmışam bu. Thank you.
Bravo, bravo. Sağ olun, bırak, sağ olun. Gel buraya. Kısa isteyeceğim, kısa. Hadi. Çok yok. Çünkü ben ilerleyen günlerde bir şehir parçası var, onunla seslendireceğim. Hı-hı. Ama hadi. Neşe vakti o yüreğimde kaldı da benim. Mihriban mahnısını bilirsin. Bu Sibelcan ifasını. Sibelcan ifa edilir. Çokları ifa edilir, son defa Sibelcan ifa edilir. Ama Sibelcan ifasını sevilir. Bilirim. Belə yani, ama sen o şehri deyirsen inşallah. Yok, şehri ilerleyen günler diyeceğim. Bağlıca o mihribandan, bu mehribansılık olsun da. Onsa mehribansılıkdır. Simol ver onu. Simol'dan zahmet olmasa. Bağlıca, o kadar hoşlayıram o mahnını. Sözlerin bilen var. Yok. Ha. Reklamlar değil ve teşekkürler. Mehriban seslendiyse mehmanı çağırırıq. Yani özümüzü mehman yani birbirine de uygun gelir de. Yani esas olur ki bununla başlayır. O için mehmandan mahnı dinleyek. Bir ritmik bir mahnı dinleyek. Mehman buyur. Thank you.
günüdür, bugün en hoş günüdür. Uzadan hamı desin, ilahi hoşbaxt eləsin. Balamın toy günüdür, bugün en hoş günüdür. Uzadan hamı desin, ilahi hoşbaxt eləsin. Balamın toy günüdür, bugün en hoş günüdür. Uzadan hamı desin, ilahi hoşbaxt eləsin. Balamın toy günüdür, bugün en hoş günüdür. Uzadan hamı desin, ilahi hoşbaxt eləsin. Nefes, aram aram ömür zaman gedir. İçimde arzular cavan gedir. Vaxt açan gelir, haçan gedir. Hiç bilmirəm. Cheers!
Teşekkürler. Revan Qarayev'den güzel bir ifa, duygusal sözleri, duygusal melodiyası ifaya da ki söz olabilmez. Revan'ın her manısı güzeldi ve aynı zamanda bir SMS'i okumasam olmaz. Çünkü her zaman böyük kaygıyla, böyük hörmətlə bizim saç ustamız, həm Revan'ın, həm mənim ulduzların seçimidir Sulduz İmanlı. Mən öncə Sulduz İmanlı'da niyə söhbət açıram, daha sonrası var. Sulduz İmanlı'ya saç düzümünə görə təşəkkürlərimi bildirmək istəyirəm. 055-210-39-15 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Sulduzun çalışdığı studiya Platin Studiyada. Platin Studiyada çox rahat bir ünvanda yerləşir. Azadlıq metro stansiyasının yanında, tenis akademiyasının yaxınlığında. Və hər zaman Sulduzun özünə, Sulduzu ərsəyə gətirənləri hər zaman böyük hörmətlə, böyük izzətlə xatırlayan, heç olmasa gündə 2 dəfə, 3 dəfə, belə deyək də, bu mövzuda öz məhəbbətini bildirən bizim Tərlanımız var. Tərlan Sulduza qarşı, onun valideynlərinə qarşı çox diqqətçildir. Və mən Tərlanı öpürəm, bağrıma basıram. Ən əsası onun gözəl Asimə balasını öpüb bağrıma basıram. Çünki bugün Asimənin ad günüdür. Bax, bu gözəl balanı göstərək. Başına dönərəm. Asimə, bəli, doğum gününü qeyd edir. Mikail əmisi Asiməni təbrik edir. Rəvan əmisi, qonaqlarımızın hər biri. Tərlan, gözümüz aydın olsun. Bu gözəl balamızın uğurlarına hər zaman sevinəsən söylüyürük. Və mən Instagram səhifəsinə bir adətən WhatsApp-a gəlir. Amma Instagramı, telefon xətində tamaşasımıza eşidək daha sonra. Alo. Alo. Salam, mələkim, əlbətin seyir olsun. Alo. Mikail eşidir, buyurun. Mikail bəy, sizin verilişinizi çox sevirik, izləyirik. Bizim qonaqlarınızı salamlayırıq hər birinə ayrı-ayrılıqda. Bizim qızımızın 9 yaşı tamam olur ayın 21-də, Əsnad balamızın. Ay, maşallah. Nənəsi Elmnaz xanım, Gülnaz xanım, babası Salman bəy, Ayaz bəy və ətrafındakılar, anası. Hər biri ayrı-ayrılıqda təbrik edirlər. Sizlərə çoxlu-çoxlu salam göndərirlər. Səsləri də gəlir, ha, səsləri də gəlir. Haradan zəng eləmisiniz? Biz hal-hazırda Maştağadan zəng vururuq. Eşq olsun Maştağaya və mən də təbriklərə qoşuluram. Öz adımdan, qonaqlarımızın adından təbrik edirəm. Gözəl balamızı 9 yaşın mübarək olsun söylüyürük. Var olun zənginizə görə, minnətdaram. Instagram səhifəsində yazılan salam Mikail bəy, necəsiz? Aa, bu qara sudandır. O haz qabulun ki, elə çıxacağında var, qarası. Bəli, bəli, bəli. Bəli, mən buradan qarasulları salamlayıram. Biz bir yerdə toy idarə etmişik. Sabah, biz bir yerdə qarasuda olduk. Yox, elə həmin Həməndir. Yazıb ki, salam Mikail bəy, necəsiz? 01.06.2023-cü il haz qabul rayonu Qarasu kəndində toya gəlmişdiniz. Evə Cavid bəyin oğlu Əzim bəyin toyundan verilişdə demişdiniz ki, Əzim bəy uşağı olsun, verilişdə təbrik edəcəm və Əzim bəyin oğlu dünyaya gəldi, Ayaz bala verilişdə deyin, Ayaz balanı öpürəm, bağrıma basıram, təbrik edirəm, tək ki, hər zaman Azərbaycanımızın hər tərəfində toylu bir saatli günlər olsun, hər zaman Qarasuya toya gələk, elə sabah Şəkidən dərhal sonra mən gələcəm Qarasuya. Qarasuda da Göyçəyə. Sən də Göyçəyə olacaq. Yəni Qarasuda yenə sabah bir möhtəşəm toyda olacağıq. Sintezator ifaçısı Aydın Əliyev, Əflatun Qubadov və mən Mikail Güladın oğlu sabah Qarasudayıq. Bəli, SMS-ləri oxumaq vaxtıdır. SMS-ləri ay maşallah, nə qədər SMS-lər gəlib. Salam, Raya xanımın fanatı Abbasov Füzulidir yazan Salyandan salamlar, səsləndirin, çox sevinərəm yazıblar. Salam, ərvatınız xeyir olsun. Mingəçevirdən izləyirəm sizləri, qonaqlarınızı salamlayıram. Firdosu müəllim çox gözəl ifa edir. Mikail müəllim, sizdən ana şeiri səsləndirməyinizi xahiş edirəm. Mingəçevirdən qonaqlarım. Ya, Mingəçevirdən yazıblar. Salam, hər vaxtınız xeyir olsun. Səmədən bugün 42 yaşı olur. Ad günüdür. Balakən rayonu qızının və yaxınlarının adından təbrik edərsiniz. Rusiyanın Riyazan şəhərindən yazıblar. Bəli. Salam Mikail bəy, Rəvan Qarayevə salamlar, Kürdəmir rayonu Axtacı Qarabuzaq kəndindən. O bizimkilər. Sizin ellilərdir. SMS-lər, SMS-lər. Aha,
Salam, hər vaxtınız xeyir olsun. Qəhrəmanlar şəhəri Biləsuvardan salamlayırıq sizi. Tahirdir yazan. Bugün qızım Nuridənin 10 yaşı tamam olur. Xahiş edirəm, təbrik edin. Biləsuvarlar düz deyir də, betondur. Yazıblar, yerləri. Reklamda getdim, tapşırdı. Vallahi Allah. Nəsə gözüm səndən su içmir. Nə bu, gözdə qulağıda olun bunlar. Mehmanda gözdə qulağıda. Beton söz trenddədir. Aha, hər vaxtınız xeyir olsun. Eşq olsun sizlərə. Klarnet ifaçısı super ifaçıdır. Vüsal bizim toyumuzda da iştirak edib, adım Gülnardır, tanıyacaq yazıb. Var olasınız, var olasınız. Bəli. Yo, indi Gülnar anlatamaşa. Sonra deyək ki, adımı demədiniz ona görə də. Var olun. İndi əgər Gülnarın toyunda olmuşsan, Allah xoşbəxt etsin, və yaxud da qohumlarının toyunda olmuşsansa, başqa məsələ. Hər vaxtınız xeyir olsun, sizi Zabratdan salamlayıram. Adım Ayşəndir. Rəvan Qarayevi biz çox sevirik, çox çağırın onu, Mikail bəy, çox xahiş edirəm. Ayşən yazıb bunu, Zabratdan yazırlar. Hər vaxtınız xeyir olsun. Sizin narahat edən Mətanət xanımdır Bərdədən. Qonaqlarınızı salamlayıram. Rayanı çox sevirik. Gəlin mahnısın, oxusun xahiş edirik. Gəlin mahnısı hansı mahnıdır? Gəlmişəm toyuna gəl. Hə, o mahnıdır, gəlin mahnısı. Aha, hər vaxtınız xeyir olsun. Sizi Mingəçevirdə, ikinci SMS deyə buyur Mingəçevirdə. Mingəçevirdən salamlayırıq, Fəridə xanımdır. Bugün mənim oğlum İsmailın ad günüdür. Xahiş edirəm, onu təbrik edin. Qonaqlarınızı salamlayıram. Bir gözəl mahnı ona təqdim etsinlər. Bəli, İsmaili də Fəridə xanım, sizin adınızdan, öz adımdan təbrik edirəm. Qalan SMS-ləri oxuyarıq. Hazırda qısa reklam fasiləmiz var. Təklif edirəm ki, reklamlardan sonra elə Rayanın ifasını eşidək.
Şəm toyuna gəlin, qurban olun toyuna gəlin. Əlini ver əlinə, oyna gəlin, oyna gəlin. Gəlmişəm toyuna gəlin, qurban olun toyuna gəlin. Əlini ver əlinə, oyna gəlin, oyna gəlin. Gəlmişəm toyuna gəlin, qurban olun toyuna gəlin. Əlini ver əlinə, oyna gəlin, oyna gəlin. Gəlmişəm toyuna gəlin, qurban olun toyuna gəlin. Rayadan gözəl ifa və telefon xəttində tamaşaçımızı eşidək. Alo. Alo, salam Mikayıl bəy. Salam mələkim, Mikayıl eşidir. Kimdən danışırıq, hardan zəng etmisiniz? Sizin narahat edir, nağı evizdə Kürdəmirənin axtası qaracaq kəndindən. Bəli, Kürdəmirdən zəngimiz var, buyurun. Mən Ravan Qarayev salamlayıram, Raya xanım salamlayıram, Üsalı salamlayıram, orada oturan tamaşaçılarınızı salamlayıram. Var olun. Bir de ayın 25-i Erşad Qarayevin ad gündür, onu təbrik edirəm, Allah ona uzun ömür can sağlığı versin. Papamın ad günü. Erşad Qarayevin ad günüdür. Hə, 25-i, 5 günüdür. Bu ayın 25-i. Bizim balamız da olur Erşad Qarayev, Ravan Qarayev miyə tanıyır, nağı evizdətdir, deyin biləcək. Lap yaxşı, lap yaxşı tanıyır. Lap gözəl, lap yaxşı, Allah sizi var eləsin. Teşəkkürlər. Bir de, minnettarım. Qarayevdən sənə məktub yazıram. Yazarıq. Qələm bizdə, kağız bizdə. Yazarıq. Niyə yazmayaq ki? Yazarıq. Sizə də məktub yazarıq. Təşəkkürlər və eyni zamanda Elvin deyir ki, SMS-lərə bax, Mikayıl. SMS-lər var. O SMS-lərin hər birini səsləndir. Yazı salam, Mikayıl müəllim. Necəsiniz? Mən sizi hər gün Zaqatalanın aşağı Çardağlar kəndindən izləyirəm. Bugün mənim qaynatamın doğum günüdür, istəyirəm siz də onu təbrik edəsiniz. Adı Mahmetdir. Qaynatamın 85 yaşı tamam olur. Qonaqlarınızı da təbrik etsin, yazırlar. Mahmet dayı, təbrik edirik 85 illiyinizi. Allah sizə ömür versin buradan Zaqatalaya salamlar. Evə, salam Mikayıl bəy, necəsiniz? Qonaqlarınızı salamlayıram. Sizi Rusiyanın Amurskaya oblastından yazıram. Rəvan bəydən doğrudan mı qocalanmasını istəyirəm. Öncədən təşəkkürlər. Rusiyadan izləyirlər. Amurskaya oblastdan. Bəli, o hansı tərəf? Amur. Çox uzaqlardır. Çox uzaqdır. Yox. Mikayıl müəllim, salam, xahiş edirəm. Rəvan bəy, Rəvan bəydən məktub mənasını oxusun. Sizi Piterdən izləyirəm. Raya xanıma xüsusi salamlar. Bizlər onu çox sevirik. Yerlilər yazırlar. 5-i Moskvada olacağım, sonra 9-u Sankt-Peterburqda olacağım. İnşallah. Yani, ged, mən siz ged. Mən də salamlayıram, öpürəm yerlərini. Sən verilişin var ya, sən apara bilmir. Sən mənə apar, mən verilişin. Şəmkirlər orada çoxluq təşkil edir. Mikayıl, ay bəli. Şəmkirlər orada çoxluq təşkil edir, Şəmkirlər. Elə yerlilər yazıblar. Zəmcırdaxandan, Düyərlə, hər yerdə. Bəli. Öpürəm, hamısı bağırma basıram Şəmkirlər. Və... Salam, hər vaxtınız xeyir olsun. Mənim də adım Rəvandır. Qonaqlarınızı salamlayıram. Gəncədən atəşli salamlar. Vüsal bizim fəxrimizdir. Sən gənc, hətta Gəncədənsən də sən. Sağ ol, öpürəm. Mən də bütün Gəncəliləri öpüb bağrıma basıram. Fəxr edirəm ki, mən Şeyx Nizami yurdumdanam. Gəncəlilər Allah var. Bütün Azərbaycanımızın qadasını alım. Elə hər bir deyərəm. Hər vaxtınız xeyir olsun. Sizi bir əsuvar Xırmandalı. Xırmandalı kəndindən izləyirəm. Adım Elnurdur. Mehmana deyim, məni tanıyacaq. Biz onu çox sevirik, yazıblar. Bilmirəm, familiyasını yazmayıb. Elnur. Hər vaxtınız xeyir olsun. Tərtərdən sizə salamlar. Mənim adım Asifdir. Bugün mənim 28 yaşım tamam olur. Mənim adımdan Elşad Qarayevi də təbrik edin. Fəxr edirik ki, gitara çalan... Firdovsidir, Firdovsiyə salam. Reklamlarda nəsə... Kimdir bu Asif? Araşdıracaq. Asif kimdir? O nömrəni araşdıracaq. Zarafat eləyirəm, ay Firdovsi. Eşq olsun tərtərimizə də var olun. Amma həqiqətən, Asif bəy, mən adını çəkirəm. Sizin də adınızı çəkibsə, o bizə SMS yazıbsa, mən onu oxumalıyam. Var olun. Hər vaxtınız xeyir olsun. İsmayıllı rayonuna sizi narahat edirik. Narahat etmirsiniz. Super qonaqlar çağırmışsınız. Rəvan Qarayevdən. Məktub mənasını oxusun, xahiş edirik, yazıblar. Təşəkkürlər. Təşəkkürlər. Aha, eləcə də, aha. Yazda, salam, Mikayıl bəy.
Salam Mikail bəy, xahiş edirəm Rəvan bəy qocalara mansın oxusun. Rəvan bəy səhnə mədəniyyəti olan müğənnidir. Var olun. Cəllabatdan Nura yazıb. Aha. Mehman Elman oğlunu salamlayıram. Öpürəm əmi qızı Vüsalə. Var oldu. Tapşırıq qoy məğribə tapşırıq. Az zarafat edirəm ay qardaş, elə mən Firdosi ilə də oxuyur. Maşallah izləyirlər də verilişi. Var oldu. Hanı mənim büyüğüm qızları, haradasınız? Mən buradan üzümü, mənim qohumlarımız. Aha. Salam ərvatınız, xeyir olsun. Mən sizi Ordubaddan da rahat edirəm, narahat etmişsiniz. Salamlayırıq. Xahiş edirəm Rəvan bəydən, qocalara mansın, oxsun, Nurlan yazıb. Nurlan. Aha. Hər vaxtınız xeyir olsun. Sizi salamlayıram Nizami yurdundan. Fəxr edirik ki, bu cür qonaqlarınız var. Vüsaldan İstanbul, hə, Vüsaldan İstanbul istəyirik yazıblar. Yəqin İstanbul mansı. Yəni şəhərin özünü istəmirlər ha. Şəhər nəsin? Aha, nə qədər vaxtımız var? Sponsorlardan danışaq, daha sonra İFA-ya keçid alacağıq ki, xüsusi sponsorumuz Sasna şirkətidir. Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol taxtası istehsalı ilə məşğuldur ki, həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə, həm toptan, həm də pərakəndə satış edə bilir. 055-244-3164, 070-353-5327 nömrəsi aktivdir. Təşəkkürlər Sasna şirkətinə. Digər bir təşəkkürüm. Digər sponsorumuz Digital Home-dur ki, sabah əziz şəkililər. Şəki, şəki. İgidlər oylağı, şəkil, şəkil, ömrümün dövrağı, şəkillər. Sabah saat 11 tamamda, 11.00-da Şəkib olun birinci mərtəbəsində Digital Home-un möhtəşəm asılışıdır. Mən Mikail Güləddin oğlu, eləcə də Rəvan Qarayev orada olacaq. Görüntülərdə ağdaşlar olan görüntüləri izləyirlər. Sabah möhtəşəm bir konsert olacaq. Asılış münasibəti ilə müxtəlif hədiyələr var. Ayın sonunda da məişət texnikası, televizor və mebilləri 24 aylıq faizsiz və komissiyasız ilkin ödənişsiz əldə edəcəksiniz. Digital Home görüşünüzə gəlir əziz şəkirlər. Səhər saat 11.00-da 20 aprel sabahları görüşürük. Ulduz 33-11-055-252-33-11 nömrəsi aktivdir. Digər bir sponsorumuz isə Yovşan Klinikasıdır. Əziz biləsuvarlılar, əziz cənublular, çox yaxşı bilirsiniz ki, uzağa getməyə heç bir ehtiyac qalmadı. Çünki cənubun tam mərkəzində, Biləsuvar şəhərində, Heydər Əliyev prospekti 333 ünvanında Yovşan Klinikası müasir tibb avadanlıqlarla, əsas da həmin müasir tibb avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlərlə xidmətə başlayıb ki, orada terapevtlər var, uzistlər var, belə deyək, tibbin bütün istiqaməti üzrə həkimlər fəaliyyət göstərir ki, başda tanınmış terapevt Xoşbəxt xanım Ağayev olmaq şərti ilə bütün tibbi personal salamlayıram və onu da söyləyim ki, Xoşbəxt xanım əyləşirsə uzi aparatının arxasında, sən yaxşı bilirsən Mehman, hər kəs də razı qalır, çünki o sahəni peşəkar bilir. Təşəkkürlər Xoşbəxt xanım Ağayevaya və Yovşan Sağlam Yaşam 055-558-08-09 nömrəsi aktivdir. Əlaqə saxlayın. Digər bir təşəkkürüm də Butasofayadır. Butasofa Divan Kresto Fabriki. Hər növ Divan Kresto sifarişi də var, satışı da var ki, həm 077, həm də 070-dən 717-11-19 telefon nömrəsi ilə əlaqə saxlaya bilərsiniz və növbəti bir ifa səsləndiriləcək, o ifada Vüsaldan eşidiləcək. Gəncəlilər, əzizlərimiz, yazmışsınız, Elvin deyir, yenə yazıblar. Odur ki, bütün Azərbaycan tamaşaçıları üçün səsləndir. Baxımlıdır, sevilir, bütün Azərbaycanımızı salamlayıram məndə. Eşq olsun, Vüsal Ramiz oğlu. Öpürəm. Thank you.
Çok sağ olun, sağ olun. Bu... Odur ki, elə bu məqamda sən ki bu ifanı elədin. Elvin, indi də indi eski çay dəmlə gətir. Bəli, hər cür şərait var. Lənkəran çayı var, Hint çayı var. Maşallah, bu sənin verilişindən mən getmək istəmirəm. İstəmirəm, en saat bitsin, tez olsun. Ya hələ var, hələ var. Bu ifələdiyim musiqi, bu Türk musiqisidir. Əvvəli Medzezir mahnıları belədir. Sonra Əli Baba 40 Quldur filmindən soundtrack idi. Bunu yəqin dostlarımız da bilir. Hər günümüz bilirik. Var olasız, təşəkkür edirəm. Və mən bir dəqiqə... Buyur. İstəyirəm biz ürəyim açılıb, mən bunu haradasa deməyə biraz da ixtiyarım çatır. Bütün sənət dostlarım, hər birisi mənim üçün əzizdir. Rəvan mənim əziz qardaşım da, əmmin balasıdır. Həmçinin mehman. Demək, mən Raya xanımı haradasa biz 20 il olar tanıyıram. Bilirsiniz məsələ nədir? Bütün xanım ifaçıların hamısını çox istəyirəm, hamısı bizim əzizimizdir. Sadəcə olaraq burada bir məsələ var. Yəni, bu mənim ürəyim açılıb deyirəm da bunu. Və qardaşımın verilişidir, daha mən qıraq yerə demirəm ki bunu. Raya xanım həqiqətən də çox özünə hörmət edilən dəyərli bir xanımdır. İfaçılığı da maşallah olsun, bütün Azərbaycan sevir və Şəmşir də ki, təbii ki, həmişə əziz tutub, uzaq tutubdur. Raya xanımın neçə illərdir tanıyıram, bugünkü günə qədər rəvan, and olsun Allaha, bir damızı yəni dəyişmədi bu xanım. Xalq ulduzu yarışmasından belə də bu, Raya xanım efirə çıxıb birinci olanda bu bəzi xanım müğənniləri. Yəni burada nəyi demək istəyirəm mən? Mən bəzi xanım ifaçıları elə deyirəm ki, Raya xanım üçün biraz sadə olun. Raya xanım qədər siz sevilsəydiniz, onda bəlkə də nə bilim, insadıma salam verməzdiniz. Yəni mən onu demək istəyirəm ki, Raya xanım, sənin xətrini çox istəyirəm, hamımız çox istəyirik. Dəyərli xanımsan, gözəl sənətkarsan, sən illərin rayasısan, sən hər birimiz səni çox sevirik. Arzu edirəm ki, həmişə bax belə xoş günlərdə görüşək. Çox sağ olun. Və bir müşahidə ürəyim asır elə, sağ olsun, bizi bir yerdə dəvət edib. Sənin ürəyinə qurban olun, mən səni özün deyirsən 20 ildən də çoxdur. Yəni biz dostluq deyin, bunlar bu gözəl sözləri söyləmir. Əslində dost-dosta gözəl sözlər söyləməlidir, valla. Biz sadə olmayıb neynəyəcəyik ki, elə mən hər kəsə həmcə deyirəm onu, biz nə çıxarıyıq ki, hamımız Allahın bir bəndəsi, quluyuq. Ona görə də bu həyatda nə ömür verilibsə bizə, onu valla həmcə deyirəm ki, çalışaq ki, bu yaddaşlarda... Bəli, həqiqətən elədir. Mən hər dəfə söyləyirəm. İnsanlığımızla qalaq, valla. Mən hər dəfə deyirəm ki, bax həmişə arzu edirəm ki, yəni dostlarıma daha, məsələn, çox versin Tanrı, olan ruhsu daha çox olsun. Məsələn, özümü tanıdığıma görə deyirəm, ha. Niyə deyirəm ki, özümə yox, dostlarıma versin? Çünki mən öz ürəyimi tanıyıram ki, mənə o qədər versə, bəlkə də sizin telefon nömrənizi silərəm. Ona görə də yəni, tanıyıram da özümü. İnanırsınız, bu verilişə gələndə elə Gəncədən idilər. Və yanında biz hazırlaşırıq, belə deyim. Salona girirəm, daxil oluram. Elə yoldan ötürlər, ha, cəmidə. Gördüm səs deyirlər məni ki, yox, odur, o deyir, yox, o deyil. Biri də yenə var idi, Göyçəliyəm deydi o xanım. İnanırsınız, bir sevgi ilə, yəni mən elə bilim ki, mən onları toyda ifa eləmişəm. Mən birisiz nə dedi, o Gəncəli xanımlar hamısı, onlar deyib, fərqi yoxdur Azərbaycanı bölgələrə bölmürəm mən. Amma bilirsiniz nə dedi, söylədi, onu bir nəfər söyləmir, hamı söylüyür. İndi Vüsal dedi, deyin, mən özümü tərifləmirəm. Hamı deyir ki, vay, gör neçə illərdir sən səhnədəsən, artıq 29 ildir. ASTV-dən belə də. Dövlət televiziyasından, bəli. Buqar Əhmədin verilişlərindən belə. Yəni, deyir ki, bax, nə saç rəngin dəyişmir, nə üzün gözün, nə o müəyyən şeylər var. Nə danışığını, nə ləhcəsini. Deyirəm, hə, nə danışığımı, hələ bir də göz devirdə deyirəm, gələcəm, gedəcəm. Deyirəm, valla qızım, deyir, üzr istəyirəm, deyir, bir də oxuyur, deyirəm, amma birdən orada danışsa, deyirsən, gələcəm, gedirəm, deyirəm, bala, oğlanımız o deyil. Bəli. Valla neyin əsərdə mümkün deyil. Çərçivədən, yəni, qaldı ki, dəyişmək olmaz. Düzdür. Elə məni öz cəmatım ona görə, bilirsiniz nədir? Ağız, bilirsən, sən niyə çox istəyirik? Ona görə ki, sən bizim qızımızsan, sağ ol, dəyişmirsən, elə nə tər varsan, qaşın, gözün, özün. Mənim də əslim köşüm Qubatlıdan olduğu üçün, ara sıra məsələn o bölgənin də danışığını, belə deyək də çox sevirəm axı, elə o bölgənin təbiri ilə deyəcəm ki, mehman, qağa, coxu. Qağa, dur oxu. Beton, gəl, gəl. Thank you.
her yerde axtarır gözüm. Kaş bilim hardasan gelerdim özüm. Seni her yerde axtarır gözüm. Kaş bilim hardasan gelerdim özüm. Belki de bir gün dönersen geri, hele yüreğimde var ümit yeri. Belki de bir gün dönersen geri, hele yüreğimde var ümit yeri. Gözler sana hasretti, gör neçe müddetti. Bu da bir kismettir, alıştım artık. Yaralı kalbimden, çaresiz derdimden, kara bəxtimle barışdım artık. Gözler sana həsrətdir, gör neçə müddətdir. Bu da bir qismətdir, alışdım artık. Yaralı kalbimle, çaresiz derdimle, bu kara bəxtimle barışdım artık. Gelmesen biter mi feryadım ahım? Özümde bilmirem nedir günahım? Gelmesen biter mi feryadım ahım? Özümde bilmirem nedir günahım? O giden gittin tenhalıktan, zulmete döndü nurlu sabah. O giden gittin tenhalıktan, zülmete döndü nurlu sabahı. Gözler sana hasretti, gör neçe müddetti. Bu da bir kismetti, alıştım artık. Yaralı kalbimle, çaresiz derdimle, bu kara bəxtimle barıştım artık. Gözler sana hasretti, gör neçe müddetti. Bu da bir kismetti, alıştım artık. Yaralı kalbimle, çaresiz derdimle, bu kara bəxtimle barıştım artık. Gözler sana hasretti, gör neçe müddetti. Bu da bir kismetti, alıştım artık. Yaralı kalbimle, çaresiz derdimle, bu kara bəxtimle barışdım artık. Gözler sana hasretti, gör neçe müddetti. Bu da bir kismetti, alıştım artık. Yaralı kalbimle, çaresiz derdimle, bu kara bəxtimle barışdım artık. Süper, süper bir bağlı. Süper deyif eləmsən. Musiqisi Məhərrəm Astaralı, aranjman İsmail kardeşim. Eşlik olsun, güzel bir mahnada. Çok güzel. Var ol, avazına güver, güzel ifa eləmsən. Çok duygusal, çok duygusal. Senin, sənə gözdəydi. Sənə gözdə, artık üçüncü dəfədir ki. Mahnı apardı, mükadir. Yani mahnı apar, mahnıdan qabaq düşmüşdü o. Mahnıdan qabaq düşmüşdü. Bəli, əsas oldu ki, adamın ürəyi yerə düşməsi. Sırğa da düşə bilər, belə de qolbaq da düşə bilər, o ürək ki var, sən də o ürəkdən xəbər verdin. O gözəl ifanla və həqiqətən o yazılan sözlər də, o melodiyanın özü də, ifa tərzində gözəldir. Amma sənə irad bildirəcəm ki, sən tez-tez görün. Sənə bizim dostluğumuz var, amma tez-tez görünməlisən. Ki bu gözəl ifaların sevilsin daha da çox, daha da çox sənin tamaşası göz yaddaşında saxlaya bilsin. Bəli, mehman gözəl oxuyandı doğrudan. Mahnı da gözəl mahnıdır. Özü də gözəl ifaçıdağı bu muğam təsiri var. Yəni səsinin şirinliyi var, tembri çox şirindir.
Hələ mən Rəvana deyirəm ki, Rəvan, gör necə sənin səsinə bənzərliyi var. Öz deminə bu mahnında çox bənzəyir. SMS-dən oxuyacaq. Yazılı salam Mikayıl qardaşım, necə sən qonaqlarınızı salamlayıram. Əgər mümkündürsə, bir ana mahnısı da ifa etsinlər. Salyandan Rəqsanə xanım yazıb, var olsunlar. Salam, Rayanı öpürük, gözəl qonşumuz, bizim qonşumuz bir dənədir. Mehriban xanımdan salamlar. Qonşu... Ay qonşu. Can, ay qonşu. Bəli. Mənim əziz qonşularımdır, bacım, bacı əvəzdir mənə, sağ olsun, öpürəm. Mikayıl bəy, necəsiniz? Gəncədən sizi salamlayırıq, qonaqlarınızın hər biri gözəldir, başda Vüsal Ramizoğlu olmaqla. Gəncəllər, ya, nəyə mən səni çox istəyir? İnşallah, inşallah. Hər vaxt... İtti, SMS-lər çox gör. Hər vaxtınız xeyir olsun, günlər desin, narahat edən, narahat etmirsiniz. Mən sizə Zaqatala'dan yazıram. Raya xanımı çox sevirik, ona çatdırın mənim adımdan yazıb. Gülnar Vəfa. İndi bilmək, iki nəfərdir yoxsa? Gülnar Vəfa yəqin ki, özünə ləqəb götürüb. Öpürəm buradan, mənim gözəl bacım. Var olasınız. Hər vaxtınız xeyir olsun, Mikayıl bəy, necəsiniz? Sizi salamlayıram Şirvan şəhərindən. Qonaqlarınıza mənim adımdan salam söylüyün. Xaliddir yazan. Rəvanı çox sevirik, onun mahnılarını da, özünü də yazıblar. Təşəkkürlər, var olasınız. Hər vaxtınız xeyir olsun. Mikayıl bəy, necəsiniz? Salamlayırıq qonaqlarınızı. Rəvan Qarayevdən məktub mahnısı səsləndirsəz, şad olarıq yazıblar. Nə qədərdir vaxtımız? Bir vaxtımızı söylüyün. Aha, odur ki, elə gəlin belə edək. Rəvan Qarayevi eşidək. Buyur. 5 il əvvəl oxumuşam. Rəvan Qarayev. Rəvan, mən də səhərdən deyirəm oxu. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən pinti olur yalqızların yatağı. Sənə məktub yazıram, yazıram ki bağışla, bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Sənə məktub yazıram, yazıram, yazıram ki bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Həsrəti çəkmək. Sənə məktub yazıram, yazıram ki bağışla, bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Sənə məktub yazıram, yazıram, yazıram ki bağışla, bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Keçir, ara vermir yağışlar.
sənə məktub yazıram, yazıram, yazıram ki bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Teşekkürler. Ve vaktimiz var mı? Reklamdır. Reklamlardan sonra yine görüşürük. Bəli, kısa reklam fasiləsindən sonra devam edirik ve diğer bizim verilişdən sonra diğer bir veriliş olacak Nurayla Hanım'ın tabii ki təqdimatıyla ve həmin verilişdə də mən çok sevinirəm ki artık belediyədə səhnə arxasından görürəm. Xalqımızın çok değerli bir sənətkarını görürəm. Ne yaxşı ki varsınız İntiqam müəllim. Şad oldum sizi görməyə. Verilişimizdən dərhal sonra İntiqam müəllim öz tövsiyələrini yeni gələnlər üçün. Həmişə olduğu kimi İntiqam müəllim belə olub da. Sizin tövsiyələrinizi eşidiblər. Elə vaxtilə Vüqar Muradov da eşidib. O qədər çoxları eşidib ki bugün səhnənin parlaq ulduzlarıdır. Allah sizin canınızı sağ eləsin. Söz mənim verilişimdə görüşəcəyik. O şərəfə də biz nail olacağıq, sizi görəcəyik verilişdə. Bəli, biraz bundan öncə Rəvan Qarayev ifa etdi. Çox gözəl rayada söylədi ki, qulağıma dedi nə gözəl sözləri var. Dedim, sözlər Akşin Yeniseyindir. Və mən Akşin Yeniseyin poeziyasını çox sevirəm. Və ilk tanışdığım da nədə olub Akşin'dən, yəni Akşin poeziyasından, şəxsi tanışdığım yoldur ki, görün nə gözəl yazıb ki, bu sevgim də daşa dəydi, bəxtəvər daşın başına. Və burada hər şey deyil, bu sevgim də daşa dəydi, bəxtəvər daşın başınayı. Sözə bax. Bəli, sözə bax. Qarmış göy üzü kimi, asta-asta qar yağıram, bəxtəvər göyün başına. Görün o sözlərə bax, çox gözəl sözlər var və SMS-lərimiz də gözəl daxı. SMS-lərə baxın, vay, vay, nə qədər yazıblar. Salam Mikail bəy, sizin verişinizi böyük həvəslə izləyirik. Mən Kürdəmir rayonunda yaşayıram. Müğənni Rəvan Balanın ifasını çox bəyənirik yazıblar. Sağ olun. Salamlar, rayanı salamlayırıq Peterdən. Eşq olsun bizim yerlilərimizə. Düz deyir, raya, şəmkirlər burada çoxdur, salamlar söylüyün yazıblar. Can, çox sağ olun, var olun, öpürəm. İnşallah gedəcəm, toya görüşəcəyik. Şəkidən salamlar, hər vaxtınız xeyir olsun, hər birinizi salamlayıram. Rəvan bəy Şəkidə Kanal S-in ən sevilən qonaqlarından biridir. Hər birinizi Şəkidə görmək çox xoşdur. Açılışınız da xeyirli, uğurlu və daimi olsun. Eşq olsun Şəkiyə. Sabah saat 11 tamamda Şəkidəyik. Şəkimolda birinci mərtəbədə görüşürük möhtəşəm konsert proqramı ilə. Mən Mikail eləcə də Rəvan Qarayev. Salam Mikail bəy, sizin verilişinizi hər zaman izləyirik. İtti SMS-lər. Salam Mikail bəy, sizin verilişinizi hər zaman izləyirik. Hazırda sizə Moskva şəhərindən tamaşa edirik. Çox sağ olun, həmişə bizləri də yada salırsınız, xanım xala yazıb. Eşq olsun, var olun. Və eyni zamanda bir təbrikim də var. Krasnoyarskıda yaşayan bizim elçin dostumuz var ki, dünən bir görüntülü zəng etdik bir-birimizə, təbrik etdim, elə efir vasitəsi ilə də elçin səni təbrik edirəm, baba olmağın münasibəti ilə, cavan olmasına baxmayaraq elçin, artıq babadır, baba statusunu aldı. Allah səni var eləsin, doğmalarının, əzizlərinin gözləri aydın olsun. Elçin baba, təbriklər Krasnoyarskiyə buradan salamlar. Nəvəsi oğlandı mı, qızdı mı? Qız nəvəsi dünyaya gəlir. İnşallah oğul nəvəsi olar, bizi dəvət eləyər, gedərik. İnşallah, yox elə bir yaşında Krasnoyarskiyə. Oğul nəvəsi olsun, kiçik toylasın, gedərik. Yox elə, uşağın bir yaşında da gedəcəyik. Hə, bir yaşda eləyə bilər. Bəli, bir yaşda əsas odur. Halal olsun, görsün. Bəli, işi bilmək lazımdır. İşi bilir də, bu adam. Hətta mən işi o qədər yaxşı bilirəm ki, indi dəvət edirəm, ray oxusun. Can. Bəli. Mən, Mikail, Mehriban dediniz bayaq, mənim qonuşum. Onun gözəl gül balası, mənim əzizim, Lalıçqamın, Lalənin nişanını elədik. Toyunda hamımız orada olacaq inşallah. Allah qoysa. Buradan öpürəm onların, hamısını bağırma basıram, bütün qonşularımı. Zəminə xalamı da, Sakitəmmi də, hamısını incirlər məndən birinin adını çəkəndə birinin. Deyir, ay balam, zəng edirlər, niyə deyir, birinin adını çəksin, birimizin adını. Deyirəm, bəy, yaxşı, onda gələm, mən bütün verilişi qonşularımla danışam. Hamınız məzisiz, öpürəm sizi. Buyurun. Thank you.
dünyada ebedilik ne var ki? Ömür kimi her şey geldi giderdi. Ne sevginin günahı var ne bizim. Bu sevginin ömrü bura kadarmış. Bu dünyada ebedilik ne var ki? Ömür kimi her şey geldi giderdi. Ne sevginin günahı var ne bizim. Bu sevginin ömrü bura kadarmış. Ayrılırım hatireler şimdi. Bu ayrılık ölümle de biter. Teselli biz bulacak sevgini. Bu sevgi sevginin ömrüm bura kadarmış. Bu sevginin, bu sevginin, bu sevginin ömrüm bura kadarmış. Thank you.
O günlerim olaydı, uşağım dejan olup bilirim, hasretini sizden alıp bilirim, o günlerin hasretinden ölürüm. Yenemeliyim o günlerim olaydı, uşağım dejan olup bilirim. O günlerin hasretinden ölürüm. Yenemeliyim o günlerin olaydı. Yenemeliyim o günlerin olaydı. Yenemeliyim o günlerin olaydı. Yenemeliyim o günlerin olaydı. Yarandık biz, bir gün seviştik biz, bir gün ayrıldık biz, bir gün. Yarandık biz, bir gün seviştik biz, bir gün ayrıldık biz, bir gün. Reklam fasilesinden sonra yine 5 gün Mikhail'la programındasınız. Gözleriniz Kanal S'de olsun. Çünkü burası çok maraqlı da. Eyni zamanda maraqlı olan da odur ki, demeli Afrika'dan salamlayırlar. Yazırlar ki Afrika'dan Revan'ı salamlayırlar. Görürsünüz mü? Azerbaycanlı uşaqlar. Bəli, Azerbaycanlı uşaqlar da bizi bəli. Afrika'dan görün. Banan işine bakarlar. Necə? Banan işine bakarlar da orada. Bilmirəm. Yok, ne işine bakarlar bilmirəm. Herhalde Revan'ı... Orada tikinti zat işler. Nəsə elə bir tikinti işlerdir. Var, ama saat fərqimiz olar bizim. Var, var. Yatırlar, uşaqlar gəzirlər. Revan dostlar. Nə? Yok, doğrudan deyir ha. Şəkil də yollayıblar valla. Sadəcə yəni o şəkildə yani, yox, bilirsiniz burada. Yox, yani, şəkildə firma adı var deyə göstərir. Sputnik vasitəsilə bütün dünya baxır. Bütün dünya Azərbaycanlı uşaqlar da oturub baxır. Bəli. Var olsunlar eyni zamanda. Necə? Baxın, deyirlər ki, Daşqın dostumuz bizi izləyir, telefon bağlantısı yaratmaq istəyib, Çitadan bizə tamaşa edir. Çitadan. Bəli. Bax, indi Elvin söylüyor. Buradan Daşqını salamlayıram. Tovuzlu Daşqın var olsun. Ve belə deyək, aha, SMS'lər yenə var. Oxuyaq sonra. Hər vaxtınız xeyir olsun, əmi oğlu. Laçın dağlarından sizə salamlar. Elçindir yazan. Qonaqlarınızı salamlayıram. Canlı telefonda sizə baxırıq. Xahiş edirəm, Rəvandan məktub oxusu. Yox, oxudu, məktubu oxudu. Bizim verişimiz yox, bir 15 dəqiqə qabaq gedir deyə, bəli. İndi bəlkə də indi telefondan baxırlar, biraz belə deyək, gecikmə ola bilər. Hər vaxtınız xeyir olsun, Lənbərandan sizi salamlayır. Lənbara haranındır? Bərdədir. Lənbərandan sizi salamlayırıq, qonaqlarınız superdir. Hər birinə eşq olsun, xahiş edirəm, gözəl mahnılar səsləndirin. Hər gün orada sizə baxırıq, özü də işdəyik, işdən vaxt tapıb sizə baxa bilirik. Var olun. Buradan Lənbarana da salamlar. Hər vaxtınız xeyir olsun. Siyazəndən sizə tamaşa edirik. Var olasız adım Vüqardır. Xahiş edirəm canlı oxusunlar.
İndi siz böyle bakırsınız bir neçə dəqiqədən sonra yenə həmin o canlı ifaları görəcəksiniz. Çünki gecikmə aparatıyla bizdə yayımlanır. Odur ki, çox SMS-lər var. Bax, Zaqatala'dan gələn SMS-lərimiz var. Füzuli'dən var SMS-lər. Hər birini oxumağa imkan yoxdur deyə mən üzr istəyirəm yazan tamaşaçılarımızdan. Zaman zaman vaxt olduqca zaten oxuyuruq. Bugünlük bu qədər sağollaşıram və sonda Mehman Elmanoğlunun ifası ilə yekun vuracağıq. Sabah əziz şəkillər, səhər saat 11:00-da bizi gözləyin Şəkimolda, birinci mərtəbədə möhtəşəm bir açılış olacaq və açılışda Rəvan Qarayev və mən Mikail Güləddinoğlu oradayam. Şəki, gəlirik, hələlik.
5 gün Mikayılla verilişini Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikasının sponsorluğu ilə izlədiniz.